Salam, hər vaxtınız xeyir olsun hörmətli kanal izləciləri. Masazırda dayanacağıq yaxın 3 otaqlı, tam təmirli həyət evi satışdadır. Ev fundament qarkaz betonludur. Bu evin üst görünüşüdür. Qoşa daşla tikilibdir, beton kəmərlidir. Qaz, su, işıq daimidir. Evin həyəti və həyətinə göründüyü kimi daş döşənibdir. Bir maşın rahatlıqla həyətinə yerləşir və oturmaq da əlavə yer qalır. Həyətdə göründüyü kimi belə bir dəqiqə və ağaclar da əkilibdir. Geniş, hündür zircəmsi var. Hündür kürsülüdür. Kombi üçün e, deməli aparat üçün yeri artıq hazırdır. Vidaevin nüskörünüşü və həyətini sizə göstərim. İndi isə evə daxil olaraq qeyd edim ki, ev tam təmirli vəziyyətdədir və yaşayışa tam yararlıdır. Evin dəhlizi, yəni otaqların hər biri dəhliz açılır. Burada sağ tərəfdə belə bir mətbəx yerləşir. Görünür kimi mebel üçün də artıq mətbəx mebeli üçün yer artıq hazırdır. Bura zal otağı. Kondisioner üçün də işıq xətti artıq çəkilibdi. Zalın deməli pəncərəsi həyətə açılır. Ətraf göründüyü kimi yaşayışlı. Yaxınlıqda məktəb və araz market yerləşir. Qeyd edim ki, dəyənəçəyə yaxın bir yerdə yerləşir mənzil. E, e, Bura isə 2 yataq otaqları, 1 yataq otağı. Otaqlar hər birinə gün işığı düşür, tam təmirli vəziyyətdədir göründüyü kimi evlər. Otaqların hər biri tam təmirli vəziyyətdədir. Sənəd qaydasında 4 çıxarış mülkiyyətdir. Notarial kontorda alıq-satqıya gediləcəkdir. Bura isə Hamam otarıq aksiyalar alıcı ilə satıcı arasında razlaşma əsasında qoyula bilər. Qeyd etdiyim kimi sənəd qaydasındadır. Notarial kontorda alıq-satığa yerləşəcək birbaşa alıcının adına açılacaq sənədlər. Evin başlanğıc qiyməti 50.000 manat deyilir. Real alıcıya endirim olunacaq. Hər kimə varsa Allah xeyrini versin.